Salam izleyiciler, Ednews TV'nin növbəti buraxılışında qonağımız Natiq Cəfərli Real Partiyasının siyasi komitəsinin üzvüdür və ekonomist, iqtisadçı, ekspertdir. Bugün suallarımıza cavab verəcək. Sizi salamlayıram, izleyicilerimizin adından da. Hoş gördük. Natiq Bey, izleyicilerimiz çox Rusiyadandır və onları narahat edən sərhəd məsələsi var. Artıq 3 ildir sərhədlərin açılmasını gözləyirik. Və dünən açıqlanan bir qərar hər kəsi üzdü. Ələxsus Dağıstan bölgəsində 3 illi sərhədlərin açılmasını gözləyən müəyyən sayda insanlar var. Bəli. Onlar sərhəddə gözləyirdi, sərhədin açılmamasını görüb Dağıstanın ətrafında bir yerlərdə kimi iş tapdı, kimi ev kiraladı. Hələ də sərhədin açılmasını gözləyən adamlar var. Bunun Azərbaycana bir ekonomik, yəni iqtisadi ziyanı var. Bir sağlamlıq cəhətdən ziyanı var. Bir də bir çoxları bunun siyasi bir qərar olduğunu deyir. Sizin görüşlərinizi almaq istəyərdim. Görəsən bu 2 ay daha uzadılması son mu olacaq? Sonra yenə mi uzadılacaq və real olaraq bunun səbəbini nədə görürsünüz? Əvvəl ondan başlamaq lazımdır ki, karantin rejiminin uzadılması avtomatik olaraq sərhədlərin qapalı qalması anlamına gəlmir. Yəni Nazirlər Kabineti istəsə, qərar versə, operativ qərargahla birgə, hətta karantin rejimi davam edərkən belə quru sərhədlərin açılması ilə bağlı qərar ola bilər. Yəni bu hər şey asılı olacaq Nazirlər Kabinetinin və operativ qərargahın qərarından. Amma artıq hamıya da məlumdur ki, bu virusla əlaqəli məsələ deyil. Çünki dünyada da artıq pandemiya arxada qaldı. Ən son quru sərhədləri qapalı saxlayan və çox ciddi şəkildə bu COVID-lə bağlı məhdudiyyətləri tətbiq edən ölkə Çin idi. O da yanvar ayının 8-də tamamilə bütün məhdudiyyətləri bir günün ərzində aradan qaldırdı. Həm sərhədlər açıldı, həm COVID-lə bağlı bütün məhdudiyyətlər aradan qalxdı. Demək olar ki, quru sərhədlərin bağlı saxlayan, bu COVID-lə bağlı saxlayan ölkə demək olar ki, qalmayıb. Azərbaycanda da bunun bir tək virusla əlaqəli olduğunu artıq demək olar ki, heç kəs inanmır. Çox təəssüf ki, rəsmi şəxslər, Nazirlər Kabineti və operativ qərargah əsl səbəbləri ilə bağlı hansısa bir ciddi açıqlamalar olmayıb, amma bəzi məmurların, deputatların müəyyən açıqlamaları olub ki, təhlükəsizlik məsələləri ilə bağlı daha çox əlaqəsi var quru sərhədlərin bağlı qalmasının. Amma bu da artıq uzun zaman davam edə bilməz və sürdürülə bilməz bir məsələdir. Çünki Azərbaycan kifayət qədər güclü dövlətdir. Azərbaycanın hüquq mühafizə orqanları, dövlət orqanları kifayət qədər nəzarəti güclü şəkildə əldə saxlaya bilən bir struktura malikdirlər. Ona görə də sırf təhlükəsizlik məsələləri ilə də bağlı quru sərhədlərin bağlı saxlanılmasına artıq məncə lüzum yoxdur. Çünki başqa ölkələrdən də suallar yaranır Azərbaycana qarşı. Məsələn, bu yaxınlarda Gürcüstanın turizm naziri Azərbaycana rəsmən müraciət elədi ki, quru sərhədlərin açılmasını istədi Azərbaycandan. Çünki Gürcüstanın turizm infrastrukturunda həmişə azərbaycanlıların böyük bir rolu olub. Ən azı 1/4, yəni 20-25% civarında turizm sayında Azərbaycanın payı olub Gürcüstanda. İndi isə xeyli aşağı düşüb. Bu da Gürcüstanın da gəlirlərinə mənfi təsir göstərən amilə çevrilib. Ondan başqa anlaşılmayan məsələlərdən biri də odur ki, bu yaxınlarda elə Nazirlər Kabinetinin özü Azərbaycanda turizmin prioritet elan olunduğu ilə bağlı daha bir qərar verdi və yaxın 2 ildə ölkəyə gələn turist sayının 4 milyona çatdırılacağı ilə bağlı bir hədəf qoydu. Amma quru sərhədləri bağlı olarkən bu hədəfə çatmaq mümkün deyil. Sadəcə mümkün deyil, çünki bir tək hava yolu ilə il ərzində 4 milyon turisti qəbul etmək fiziki olaraq mümkün deyil. O zaman gərək hər gün Azərbaycana müxtəlif ölkələrdən ən azı 400-450 təyyarə reysi olsun ki, bu da real görünmür indiki infrastrukturu nəzərə alsaq. Ona görə də bu hədəflərə çatmaq üçün də quru sərhədlərin açılmasına ciddi ehtiyac var. Digər məsələlərdən biri də siz də qeyd elədiniz, sərhədyanı bölgələrdə yaşayan soydaşlarımızla da bağlıdır. Rusiyada, Gürcüstanda 3 ildən çoxdur ki, quru sərhədlərin bağlı olması insani münasibətlərə də təsir göstərib, ailə daxili münasibətlərə də təsir göstərib. Çünki, məsələn, Gürcüstanda yaşayan soydaşlarımızın böyük əksəriyyətinin Azərbaycanda qohumları var. Onları bir uzun müddətdir görmürlər, bir münasibət olmur, bu psixoloji bir gərginlik də yaradır. Bundan başqa sərhədyanı ticarətdə də kifayət qədər Azərbaycan əhalisinin, sərhədyanı bölgələrdə yaşayan əhalinin maddi durumuna müsbət təsir göstərən amillər var idi. Sərhədyanı ticarət Rusiya, Gürcüstan, həm də İran sərhədində sərhəd boyu yaşayan Azərbaycan vətəndaşlarının bir qisminin ən azından kiçik ticarətlə məşğul olmağa, öz ailəsinə, öz gəlirlərinin bir qisminin ən azından
bəs bu kiçik ticarətdən təmin etməyə imkan verirdi və ümumilikdə pandemiyadan öncə 2019-cu ilin ümumi rəqəmlərini götürsək, təqribən 400-450 milyon dollara yaxın sərhədyanı ticarət dövriyyəsi olurdu ki, bu da heç də az bir rəqəm deyil. Nəzərə alsaq ki, burada iri şirkətlər yox, fərdi şəxslər iştirak edir, onların gəlirlərini nəzərə alsaq, kifayət qədər ciddi bir rəqəmdir. Yəni, ümumiləşdirsək, məsələni həm iqtisadiyyatımıza zərbələr dəyir, turizm sektoruna, xidmət sektoruna, ticarət sahəsinə, həm psixoloji bir gərginlik yaradır sanki. Çünki quru sərhədlərin təhlükəsizliyi adı altında bağlı saxlanılması əhalinin özündə də bir psixoloji gərginlik yaradır ki, görəsən nə baş verəcək, nə ola bilər, hansı təxribatlar ola bilər, kimlər Azərbaycana qarşı hansı əməllər törədə bilər, təhlükəsizliklə bağlı doğrudanmı vəziyyət bu qədər gərgindir. Bu psixoloji gərginlik yaradan məsələlərdən biridir. Mənə elə gəlir ki, artıq bu məsələ ilə bağlı rəsmilər, o cümlədən Nazirlər Kabineti ya insanları təxmin edəcək, inandıracaq bir açıqlamalar verməlidir və artıq hədəfi də göstərməlidir ki, məsələn, müəyyən problemlər var, əhalimiz bunu anlaya bilər, anlaşıqlı qarşılaya bilər. Amma məsələn, bir ay, iki ay, üç aydan sonra artıq bu problemlərin də həllindən sonra quru sərhədlərin açılması məsələsi həllini tapacaq. İndiki şəraitdə heç nə məlum deyil. Sabahda açıla bilər. Bu il ümumiyyətlə açılmaya da bilər. Yəni ona görə də bax bu gərginlik, mənələ gəlir ki, bu asılı vəziyyət artıq əhalinin də müəyyən ciddi narahatlığına, narazılığına səbəb olur. Əslində siz şad xəbər verdiniz izləyicilərimizə. Mən elə gəlir ki, biz bu efirin başlığına quru sərhədlərinin açılması karantin rejiminin uzadılması ilə əlaqədar deyil bəli, şəklində bəli. Bir başlıq verə bilərik. Niyə? Çünki hər kəs istəyir ki, sərhəd açılsın, amma operativ qərargahın o karantin rejimini uzatmağı avtomatik olaraq sərhədin bağlı qalmağı anlamında bir təəssürat yaradır. Kəş ki, sizin dediyiniz kimi olsaydı. Siz haqlısınız, bir cümlə ilə də onu deyim. Məsələn, Gürcüstanda da karantin rejimi bugün də var. Müəyyən məhdudiyyətlər var. Amma quru sərhədlər heç vaxt bağlı olmuyor. Quru sərhədlər daim açıq olub. Bəzi Rusiyada da olub eyni şey. Karantin rejiminin, onlarda sadəcə fərqlidir ki, bölgə-bölgə rejimin sərtliyi və yumuşaqlığı dəyişir. Amma heç vaxt quru sərhədlər bağlı olmuyor. Yəni, karantin rejimi birbaşa quru sərhədlərin bağlı olmasına dəlalət etmir. Nazirlər Kabineti öz qərarı ilə karantin rejimini davam etdirə bilər, amma quru sərhədləri də aça bilər. Hətta müəyyən ölkələrlə daha tez aça bilər. Bu da mümkündür, çünki Azərbaycanın özündən asılıdır. Müəyyən ölkələrlə problemlərin olduğunu irəli sürərək, məsələn, canıb qonşumuzla bağlı müəyyən problemlərin olduğunu nəzərə alaraq, canıb sərhədini hələ də bir müddət bağlı saxlaya bilər, amma digər sərhədləri Rusiya ilə, Gürcistanla, Türkiyə ilə olan sərhədlərin tamamilə açılması ilə bağlı qərar verə bilər. Yəni, hər şey veriləcək, Nazirlər Kabinetinin verəcəyi qərardan asılıdır, amma bir daha altını cizərək necə deyərlər qeyd edelim ki, artıq heç kəs Azərbaycanda bu məsələnin COVID-lə, virusla əlaqəli olduğuna inanmır. Bax, bu məsələnin ən pis nöqtəsidir məncə. Gəlin, söz gəlmişkən, insanların beynindəki o düşüncələri də biraz açıqlayaq. İnsanların bir çoxu bunu azal biletlərin satılmaq və COVID dönəmindəki o boşluğu doldurmaq məqsədi ilə olduğunu düşünür. Bu mənim şəxsi fikrim deyil. Sadəcə olaraq mənə çox sayıda gələn şərhlərin bir toplam bir açıqlamasıdır ki, hər kəs deyir ki, azal biletlərinin satılması üçün olan bir məhdudiyyətdir. Amma yenə də sizin dediyiniz kimi canıb qonşumuz var, hansı ki, hər an bir təxribat ola bilər. Əslində, şimalda Rusiya-Ukrayna müharibəsinə əlaqədar olaraq çox sayda qaçqın gələ bilər. Bilirsiniz ki, Rusiyada Rusiya Dövlət Dumasının bir açıqlaması oldu ki, ölkədən çıxışa məhdudiyyət qoyulur. Çağırış yaşına çatmış insan. Bəli, yəni Azərbaycan-Rusiya sərhədindən keçilə biləcək nöqtələr tapıb keçmək düşüncəsi ilə bəlkə də kimsə keçə bilər. Bəlkə də ona görə müəyyən məhdudiyyətlər var, amma yenə də sizin dediyiniz kimi gözləyək. Bu azalla bağlı doğrudan da üzdə olan məsələdir. Mən çox eşidirəm. Sosial şəbəkələrdə də jurnalistlərin də çox sayılı sualları olur bununla bağlı. Yəni insanın ilk ağılına gələn məsələ nədir ki, indi quru sərhədlər bağlıdır, məcbur hamımız təyyarə ilə gedib gəlməyə məcburuq və azal burdan xeyir götürür. Amma burada bir ciddi nüans var. Azal dövlət şirkətidir.
Və zaten dövlətin qayğısı, necə deyirlər, daim azalın üzərində olub. Təyyarələri də dövlət alır, ehtiyat hissələrini də dövlət alır, dotasiyanı da dövlət verir. Məsələn, COVID dönəmində 2020-21-ci illərdə nəqliyyat sektoruna ümumilikdə 210 milyon manata yaxın dotasiya verilmişdi, ayrılmışdı. Bunun ən böyüyü azala çatdı, 80 milyondan yuxarı azala çatdı. Yəni, azalın belə ciddi pul qazanmaq dərdi də yoxdur dövlət şirkəti olduğuna görə, çünki arxasında dövlət dayanıb. Hətta lap incəliyə geçsək, lap dərinə geçsək, məsələn, ən populyar istiqamət, hamımızın da ən çox gedib gəldiyimiz istiqamət, quru sərhədlər açıq olanda Gürcüstan istiqaməti idi. Gürcüstan istiqamətinə azalın 3 reisi var gündə. Hətta təsəvvür etsək ki, yəni iqtisadi bir model qursaq və təsəvvür etsək ki, 3-ü də dolu gedib, dolu qayıdır. Bu maksimum azala ayda 1 milyon dollar xeyir gətirə bilər də. Mən inanmıram ki, inanmaq istəmirəm ən azından ki, 1 milyon dollara görə ayda, bu da ildə 12 milyon dollar eləyir. Azərbaycan kimi iqtisadiyyatı çox böyük olan ölkə üçün 12 milyon dollar heç nədir də. Yəni, mən inanmaq istəmirəm ki, 12 milyon dollara görə, məsələn, Gürcüstan sərhədli bağlı qalıb. Yəni, bu o qədər də inandırıcı gəlmir. Yenə təkrarım, üzdə olan odur, bəli, ilk insanın ağlına gələn odur. Amma incələyə baxanda, rəqəmlərə baxanda azalın, bir tək keçən il, məsələn, gəlirlə işlədiyini Azalın rəhbərliyi bu yaxınlarda elan elədi. Amma bu da bir çaşqınlıq yaratdı. Çünki gəlirlə işləmək, mənfəətlə işləmək demək deyil. Yəni, gəliri çoxalıb, bəli, amma xərclərini hələ açıqlamayıblar. Ola bilər ki, xərcləri ondan da çox artıb. Və nəticə itibarilə heç Azal mənfəətlə işləməyib. İndi biz, yəqin ki, iyun ayında onun audit hesabatı yayılacaq, hər il iyun ayında yayılır. Biz orada görəcəyik o rəqəmləri. Yəni, Azal üzdə olan məsələdir, amma o da inandırıcı deyil. Onu demək istəyirəm yəni. Əslində, prezidentin bir açıqlaması da vardı Azalla əlaqədar. Bəli, bəli. Eynən sizin dediyini söylədi. Təyyarələr dövlət alır, maaşları dövlət verir, amma gəlirə qalanda nəsə dövlət Azaldan hər hansı bir gəlir görmür. Bəlkə də bu gəlir, gedər və qalıq məsələsində bəlkə də mənfəət qazanmır. Kim bilir? İndi izləyicilərimiz hiss eləyirəm bizim bu sözümüzdən təbəssümlə qarşılayırlar ki, necə ola bilər ki, sərhədlər bağlı və Azal gəlir qazanmır, mümkün deyil. 20-ci ildə qazanmayıb, 21-ci ildə qazanmayıb. Yəni ziyanla işləyib, rəsmən ziyanla işləyib və dövlət büdcəsindən dotasiya. 80 milyon da dotasiya alıb amma. 22-ci ildə dedilər gəlirlə işləyib, amma yenə təkrarlayıram, bu mənfəətlə işləmək anlamına gəlmir. Tək ki mənfəətə çıxsın. Dövlət büdcəsinin üzərindən bir yük götürülsün. Amma, məsələn, bu yaxınlarda elə Azalla bağlı bir qərar verildi də, təqribən 1,4 milyard dollarlıq Airbuslar, yeni təyyarələr alınacaq. Yəni, bunu dövlət alır da, bunu Azal almır ki. Əlbəttə ki. Və konkret olaraq Azal, əgər özəl şirkət məntiqi ilə işləsəydi, özəl şirkət olsaydı, onu hər də sanlamaq olardı ki, özəl şirkət hansısa lobbiçiliyi eləyir ki, özür gəlirlərini artırsın. Yəni, Azal dövlət şirkətidir. Onların, belə deyək də, dövlət şirkətlərinin bir xüsusiyyəti var. Onlar fəaliyyətdən yox, belə deyək də, aldıqları üstünlüklərdən qazanırlar. Yəni, bu həmişə belə olub. İstənilən dövlət şirkətini götürün, onların fəaliyyətdən qazancı yoxdur. Yəni, onların biznes qazanır, yəni biznes məntiqi yoxdur. Dövlətin dəstəyindən qazanırlar, büdcədən ayrılan vəsaitdən qazanırlar, təmirdən qazanırlar, avadanlığın alınmasından, satın almalardan qazanırlar. Bunlardan qazanırlar, amma öz fəaliyyətlərindən qazanmırlar. Məsələn, bu yaxınlarda prezidentin fərmanı ilə Azərsu da birləşdirildi, milyarasiya ilə də. Azərbaycanda ən çox borcu olan şirkətdir. Müstəqillikdən bəri olan yığılmış borc qalığı 6 milyard manatı keçib. Yəni, fantastik rəqəmdir. Yəni, bax, bu dövlət şirkətlərinin zaten belə bir xüsusiyyəti də var da, belə bir pis xəsiyyəti var, necə deyirlər. Bəli, suyla əlaqədar olan problemlər əlbəttə ki, hələ gələcəkdə çıxacaq ortalığa. Gəlin, biraz məsələni siyasi yönə çevirək. İqtisadi məsələləri biraz sonra müzakirə eləməyə davam edəcəyik. Prezident Neftçalıda çıxışında çox ciddi şəkildə Qarabağdakı separatistləri tənqid etdi, son qərar vermələrə çağırdı və nəticə itibarilə biz prezidentdən sərt bir tədbir görməsinin gözləyirik. Sizcə, bu Qarabağdakı separatistlər əlbəttə ki, eşitdilər, çünki bu bir çox dildə yayınlandı. Oradakilər onsuz da Azərbaycanca başa düşürlər. Onlar eşitdilər. Bundan sonra bunlar, Azərbaycan prezidenti belə bir çağırış elədi, gedək, ya vətəndaşlıq qəbul edək, ya da Ermənistana gedək. Belə bir fəaliyyət aparacaqlarmı? Mən heç inanmıram. Mən də inanmıram. Bunlardan nə gözləmək olar? Bilirsiniz, burada bu məsələ ilə bağlı Azərbaycanın bugünə qədər apardığı xətt doğrudur. Amma problemlər də var.
Ermənistan çalışır ki, böyük sülh müqaviləsinin tərkibində Qarabağda, yəni Xankəndi və ətrafında yaşayan erməni əsilli azərbaycanlılarla bağlı, mənim üçün həmişə demişəm ki, azərbaycanlı vətəndaşlıq tanımıdır. Hamımızı birləşdirən üst kimlikdir, etnik mənsubiyyət deyil. Onlarla bağlı təhlükəsizliyin beynəlxalq zəmanətləri də olsun. Həmişə buna çalışırlar. Yəni, Ermənistanın 2 ildən çoxdur ki, oyunbazlıq eləməsinin əsas səbəblərindən biri budur. Onlar istəyirlər ki, beynəlxalq zəmanət olsun, belə deyək də, Balkan variantı olsun. Və Azərbaycanın çox ciddi problemlərlə üzləşsin, tarix, yəni 10 illiklərlə davam edən problemlərlə üzləşsin, öz ərazisində hansısa bir söz sahibi olmaqdan kənarda qalsın. Necə ki, biz bunu Balkanlarda, Serblərin başına gələn oyunlarda gördük, Kosova məsələsində gördük və digər məsələlərdə gördük. Azərbaycan tərəfi israr eləyir və doğru olaraq vurğuluyor ki, Azərbaycan-Ermənistan məsələsi başqa bir məsələdir. Başqa bir trekdir. Gəlin danışaq, sülh müqaviləsi imzalayaq, sərhədlərimizi tanıyaq, yollarımızı açaq, alış-veriş də eləyək hətta, yəni ticarət müqavilələri də bağlayaq. Amma Xankəndi və ətrafında yaşayan erməni əsilli Azərbaycan vətəndaşları ilə bağlı məsələ bizim daxili işimizdir. Buna heç bir beynəlxalq müqaviləyə, Azərbaycan-Ermənistan münasibətlərinə aidiyyatı yoxdur. Amma burada da problem nədən qaynaqlanır? Burada da bölgənin oyunçuları var. Əsasən də Rusiya var, Avropa Birliyi var, Amerika Birləşmiş Ştatları aktivləşməyə çalışır. Onlar da öz vizyonu var, öz görüntüsü var bu münaqişənin həlli ilə bağlı. Açığın deyim ki, Rusiya üçün əsas məsələ odur ki, böyük sülh müqaviləsi olmasın hələlik, çərçivə müqavilələri olsun, müəyyən anlaşmalar olsun Rusiya moderatorluğu ilə. Amma böyük sülh müqaviləsi olsa, Rusiyanın hər iki ölkəyə təzyiq mexanizmləri azalacaq. Yəni, bu aydın görünür. Və Xankəndi və ətrafında yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarının Azərbaycana inteqrasiya olunmamasında ən çox maraqlı ölkə məsələ Rusiyadır. Onun siyasətidir, nəinki Ermənistan. Dərinə getsək, Ermənistan bəlkə də Ermənistan ən azından indiki rəhbərliyi bu yükü çiynindən atmaq istəyər. Azərbaycana qaytarmaq mənasında yox. Beynəlxalq güclərə devretmək və yaxud da Rusiyanı oyunda əsas oyunçuya çevirərək kənara çəkilmək. Çünki elə bu il Ermənistan büdcəsindən 298 milyon dollar dotasiya ayrılıb Qarabağa, o qondarma separatist rejimə. Bu yükdür də, kiçik bir ölkə üçün 3 milyard dollarlıq büdcəsi var, onun 10%-ni dotasiya verməyə məcburdur. Paşinyan hökumətinin bir çox rəsmiləri də bunu beynəlxalq tədbirlərdə, hətta mənim iştirak elədiyim də beynəlxalq tədbirlərdə bunu açıq deyiblər. Yəni, bu, etiraz yüktür. Eləyirlər. Bəli, etiraz eləyirlər ki, yükdür də, düzdür onlar, belə deyək, aparıcı figurlar deyil, amma Paşinyan komandasının üzvləri kimi tanınan adamlar, ekspertlərdir ən azından. Onlar bunu yük sayır. Bu yükü Rusiyanın çiyindən məmnuniyyətlə ataraq qırağa çəkilə bilərlər. Rusiya da buna çalışdı ki, müəyyən addımlar atsın. Məsələn, Ruben Vardanyanın Qarabağa transfer olunması, ora Rusiya tərəfindən göndərilməsinin əsas səbəblərindən biri nə idi? Sən onsuz da Rusiyada pul qazanmısan, sənin pulun sənə məxsus deyil, Kreml elitasına məxsusdur və yaxud da Rusiya elitasına məxsusdur. Ged orada, burada qazandığın, Rusiyada qazandığın pulu, orada xərclə, bizim adımıza xərclə və bizim maraqlarımıza xərclə. Azərbaycanın çox belə sərt mövqeyi nəticəsində, o cümlədən prezidentin sərt mövqeyi nəticəsində o vəzifədən getdi. Düzdür, Qarabağdan çıxıb getməyib, amma ən azından o qondarma rejimdə tutan vəzifəsindən getdi. Sözümün canı odur ki, Azərbaycan prezidentinin çağırışlarına, Azərbaycanın çağırışlarına baxmayaraq, qarşı tərəfin həmən sülh göyərçinlə dönüb müəyyən addımlar atacağını düşünmürəm. Amma bu yolda davam etdirmək lazımdır. Bunun hərbi siyasi qanadı da var, hərbi diplomatik qanadı da var. Amma başqa məsələləri də biz artıq gündəmə gətirməliyik. Bunlardan məncə ən vacibi olmalıdır ki, Azərbaycan dövləti erməni əhalisinin, Xankəndi və ətrafında yaşayan erməni əhalisinin Azərbaycana inteqrasiyanın yol xəritəsini artıq açıqlamalıdır. Çünki günah bizdən keçsin də necə deyərlər. Biz hələlik ümumi təklif vermişik ki, Azərbaycan Respublikasının konstitusiyası və qanunlarına görə siz burada yaşayıb idarə olunacaqsınız. Bu lap yaxşı. Amma bunun detalları lazımdır. Bunun detallarını elan eləmək lazımdır ki, qarşı tərəfdə olsun top. İndi qarşı tərəf erməni, mən onlarla belə konfranslarda iştirakçı olmuşam xaricdə, müharibədən əvvəl də, 2-ci Qarabağ savaşından əvvəl də, sonra da bir neçə belə tədbir olub. Onlar artıq bu separatizm hərəkatını demokratiya uğrunda mübarizəyə çevirmək istəyirlər. Belə bir oyun quruculuğuna giriblər.
Yani 88'də bu separatizm başlayanda bunlar insan hakları, demokratiya uğrunda mübarizəyə başlamışdılar. Bu sırf işğal faktıydı, sırf torpaq qopartmaq, torpaq almaq cəhdiydi də. Bunun insan hakları ilə, demokratiya ilə heç bir əlaqəsi yox idi. Və bugün də yoxdur. Tərsinə insan hakları oradakı yaşayan Azərbaycanlılara qarşı ciddi şəkildə. Bəli, həm də Ermənistanda yaşayan Azərbaycan soydaşlarımıza 230-240 min insan qovuldu öz dədə-baba, o min illərlə yaşadığı torpağından qovuldu. Yəni bu münaqişənin, bu məsələnin insan haqları ilə əlaqəsi yoxdur. Amma indi yenidən bir hekayə qurmağa çalışırlar ki, məsələn, Xankəndində yaşayan ermənilər 5 dəfə, 4 dəfə özünə mer seçib indiyənə qədər. Bizdə yerli öz idarə etmə institutu olub. İndi Azərbaycanda birləşsək, Azərbaycanda bu institut yoxdur. Biz necə özümüzü idarə eləyəcəyik? Bu demokratik qaydalara ziddir, haqlara ziddir, hüquqa ziddir. Belədir, yaxşı, gəlin biz yerli öz idarə etmə institutunu bütün ölkə boyu təsisi alaqalı qərar verək. Biz bundan niyə çəkinməliyik? Ümumiyyətlə, bir yol xəritəsi elan olunmalıdır. Həm Azərbaycanın daxili islahatlar modelinin bir konstruksiyası, yəni belə skeletini elan eləmək olar. Onun da tərkib hissəsi kimi Xankəndi və ətrafında yaşayan ermənilərin Azərbaycana inteqrasiya modelinin tezislərini elan eləyə bilərik. Yeri gəlmişkən, mən bir neçə il bundan qabaq bir layihə ilə bağlı maraqlanmışdım. Sovet Azərbaycanında Xankəndi və ətrafında yaşayan erməni əsilli Azərbaycan vətəndaşları o vaxt ən yaxşı yaşayanlar idi. Orta aylıq əməkləri an yüksək idi, təqaüdləri yüksək idi, gəlirləri yüksək idi. Ermənistandan daha yaxşı. Ermənistandan 2 dəfəyə yaxın daha yaxşı yaşayırdılar. Yəni bu iqtisadi məsələ də deyil. Mən görürəm, bəzi bizim azərbaycanlı ekspertlər də var ki, deyirlər ki, biz məsələn çox güclü pul bəlkə vəd versək, yəni belə iqtisadi inkişaf çox həddindən artıq yüksək olsa, pul səpsək, belə sadə dillə desək, Çeçenistan variantı kimi. Onlar tez razılaşacaqlar. Vaxtı ilə olub da, onlar Azərbaycan, orta statistik Azərbaycan vətəndaşından ən yaxşı yaşayanlar idi Xankəndində yaşayan. Hətta Bakıda yaşayan ermənilər də, mən uşaq idim, amma yadıma gəlir. Əlbəttə. Yəni, ən yaxşı yaşayanlardan biri, bizim qonşumuz var idi, məsələn, maşını var idi, bizim heç yox idi. Məsələn, evi hamından yaxşı təmirli idi, necə deyərlər. Yəni, onlar daha yaxşı yaşayırdılar. Yəni, bu iqtisadi mübarizə deyil, pul uğrunda mübarizə, bu sırf separatizm idi. Torpaq zəbt etmək, qəsb etmək cəhdi idi ki, Azərbaycan ordusu 44 günlük savaş zamanı bunun qolunu, qanadını qırdı, necə deyərlər, sındırdı. İndi kiçik bir problem qalıb ki, orada yaşayan 30 min, 40 min, 50 min müxtəlif rəqəmlər səsləndirilir. Erməni əsilli Azərbaycan vətəndaşlarının inteqrasiya məsələsi. Yəni, prezident bunu elan elədi, amma ardınca mənə elə gəlir ki, yaxşı olardı ki, Azərbaycana inteqrasiyasının yol xəritəsinin tezislərində, mən anlayıram, bəzi məsələlər var ki, onu kameralar qarşısında necə deyərlər müzakirə olunmur. Bu diplomatiyada da bu qəbul olunmur, təhlükəsizlikdə də bu qəbul olunmur. Amma ən azından tezislərini elan eləmək olar. Və bundan sonra top yenə qarşı tərəfə keçəcək ki, bax, Azərbaycana inteqrasiyanın yolu budur. Mən indi, məsələn, bəzi beynəlxalq konferanslarda onlar məsələ qaldırırlar ki, tutalım inteqrasiya olunduq, seçkilərlə bağlı problem var Azərbaycanda, insan haqları ilə bağlı problemlər var, demokratiya ilə bağlı problemlər var. Var da var, bunları sadalıyırlar, sanki bunlar bunlar uğrunda mübarizə aparıblar, halbuki elə deyil. O bəhanələri də kəsmək üçün yerli öz idarə etmə institutunun gücləndirilməsi qərarı ola bilər, yerli mer seçkilərinin təyinatı ilə bağlı bütün ölkə üzrə qərar verilə bilər. Yəni, bunu konstitusiya islahatları halına sala bilərik. Zatən, prezidentin özü belə icra hakimiyyətlərindən ən çox şikayət eləyən insanlardan biridir. Hər çıxışında bunu dilə gətirir. Deməli, bu institusional olaraq da artıq özünü doğrultmur. Gəlin, onda dəyişək, konstitusiyamızı dəyişək. Həm də həmin bölgənin Azərbaycana inteqrasiya xəritəsi elə konstitusiyada kodlaşdırılsın. Bəli, tamamilə düz buyurdunuz. Ermənilər müxtəlif bəhanələrlə Qarabağın işğalını fərqli yönə çəkməyə çalışırlar. Bu prezidentin açıqlamasının Ermənistandan gəlib, daha doğrusu Qarabağ ermənilərindən gələcək reaksiyanı başa düşdük. Bu, bir də bir Fransa var, hansı ki bu Qarabağ ermənilərinin o demokratiya haykırışına biraz da benzin dökür ki, daha çox yansınlar. Sanki yəni orada bir Marsel'in filialını açmaq istəyirlər və yaxud da ki, nəsə çox canfəşanlıq edir Fransa. Sizcə prezidentin bu açıqlamalarına, başda Fransa olmaqla, Avropa Birliyindən necə reaksiya gələ bilər? Və bilirsiniz ki, Avropa Birliyi bundan əvvəl də
vasitəçilik eləmişdi. Hətta o vasitəçilik vaxtı Paşinyan açıqlama eləmişdi ki, biz Azərbaycanın torpaq bütünlüyünü tanıyırıq, müstəqilliyini, suverenini tanıyırıq. Ondan sonra nə qədər təxribat oldu, şəhid verdik, sərhəddə təxribatlar oldu. Və nəticə itibarilə biz Avropanın Ermənistana təsir qüvvəsini nəsə ciddiyə almırıq. Çünki alınmır artıq. Yəni Rusiya daha çox ciddi təsir göstərə bilir, nəinki Avropa. Sizcə bu açıqlamalara Avropadan reaksiya necə ola bilər? Avropa Birliyinin danışıqlar treki Azərbaycana da sərf eləyir. Yəni burada hansısa bir tərəfin sırf insarçı olmasına yol vermək olmaz. Əgər Rusiya sırf insarçı olacaqsa, o da pisdir. Avropa sırf insarçı olacaqsa, o da pisdir. Amerika da tək başına oyuncu olacaqsa, o da pisdir. Yəni bunların gücləri dəngələmək adına üç istiqamətin üçündə də danışıqların aparılması məncə daha məntiqlidir ki, ən azından onların da məsuliyyəti olsun ki, biz burada anlaşmasalar, o birisi masada anlaşacaqlar, burada anlaşmasalar, o birisi masada anlaşma şansı yaranacaq. Şarl Mişelin Azərbaycana, Ermənistana səfəri, Azərbaycan prezidenti ilə Ermənistan başnazirinin Praqada, Brüsseldə görüşləri daha, belə deyək də, məhsuldar oldu ən azından. Ritorik olaraq ən azından daha məhsuldar oldu və siz də qeyd elədiniz, Azərbaycanın ərazi bütövlüyünün tanınması ilə bağlı bəyanat da oldu. Bu yaxınlarda yenə təkrarladı Paşinyan o bəyanatı. Amma burada da bir yəni, erməni oyunbazlığı var da, necə deyərlər. Onlar deyirlər ki, 91-ci ildə Azərbaycan müstəqil olanda, Almata protokolları imzalananda zaten Qarabağ Azərbaycanın tərkibində deyildi. Biz ona görə tanıyırıq. Yəni 91-ci il sərhədlərini tanıyırıq, amma 91-ci ildə artıq Qarabağ SSRİ qanunlarına görə Azərbaycanın tərkibindən çıxmışdı. Halbuki SSRİ-də heç elə qanun yox idi. Elə qayda yox idi. Heç Qarabağın elə bir haqqı da yox idi. Elə haqqı da yox idi. Avtonomna oblast rus dilində keçirdi. Vnutri Azərbaycan. Bəli, Azərbaycan da. Respublikada deyil. Bəli, yəni. Yəni elə bir haqqı da, hüququ da yox idi, amma bunu yeni bir belə deyək də oyuna çevirməyə çalışırlar. O ki qaldı Avropanın münasibətlərinə, Fransa ilə Avropa Birliyinin məsələlərə baxışında ciddi fərqlər var. Fransanın iki dərdi var, necə deyərlər. Birincisi odur ki, hamı açığın deyim, dünyada da belə bir siyasətdə də bir trend var. Rusiyanın zəifləyəcəyi varsayımıyla Rusiyanın indi güclü olduğu bölgələrdən boşalacaq gücü doldurmağa çalışır. Bir çox ölkələr. O cümlədən də Fransa bu məsələyə girişib ki, Cənubi Qafqazda Rusiyanın boşaldacağı yeri zəifləyəcəyi təqdirdə doldura biləcək, bütün burada Cənubi Qafqazda söz sahibi olmağa qadir ola biləcək, gücə malik ola biləcək ölkədir Fransa və Ermənistanla da hardansa yaranan və uydurulmuş o tarixi köklü münasibətləri də önə çəkərək, halbuki nə tarixi kök münasibətləri ola bilər ki, yeganə məsələ ermənilərin son 100-120 ildə Fransaya köçərək orada ciddi bir diaspora yaratmasıdır. Bəli, bu fakt var, siyasətdə var, 11 şəhərin meridir Fransada ermənilər, hətta Strasburgun meri belə ermənidir və kifayət qədər bu məsələlərdə onların rolu var. Belə deyək də, siyasi məsələlərdir. Bir, bu məsələdir ki, Rusiya zəifləmək üzrədir, bölgədən çəkiləcək, 1 il, 5 il, 3 il, nə vaxtsa, və o boşalacaq yeri biz dolduraq. İkincisi, belə bir deyim var da, keçmiş yoldan asıllıq prinsipi. Fransada bu keçmiş yoldan asıllıq prinsipi çox aydın şəkildə görünür. Bu, harada Britaniya varsa, ağına bozuna baxmadan onun qarşısında olmağa çalışır. Bu tarixdən gələn onların kompleksidir mi, nədir bilmirəm. Yüzillik müharibələri götürsək, nə bilim, dəfələrlə müharibələri götürsək. İndi Britaniyanın Azərbaycanda iqtisadi maraqları var, neft-qaz layihələrində Britaniyanın böyük investoridir. Bakı-Tbilisi-Ceyhan neft kəmərinin operatorudur, Bakı-Ərzurum qaz kəmərinin operatorudur. Yeni investisiya layihələri hazırlanır. Bugünə qədər işlənilməmiş quyularla bağlı və Britaniya Azərbaycanla çox yaxşı sıx münasibətləri var. İndi mütləq Britaniya ilə Azərbaycanın yaxşı münasibətləri varsa, Azərbaycanın düşməni kimdirsə, Fransanın da onunla yaxşı münasibətləri olmalıdır ki, Britaniya ilə rəqabət apardığını hər alanda, hər sahədə göstərsin. Yəni bir kompleksdən mi qaynaqlanır, bilmirəm, amma keçmiş yoldan asıllıq prinsipi burada da işləyir, necə deyərlər. Bu məsələ də var Fransanın münasibətlərində. Üçüncü bir məsələ ondan ibarətdir ki, gəlin açıq danışaq da, beynəlxalq siyasətdə, beynəlxalq diplomatiyada illüziyalar, nə bilim, belə romantizm yoxdur. Sırf maraqlar var. Bəzi hallarda Fransada bundan istifadə eləyərək, bəzi ölkələrə
ciddi təzyiq göstərmək cəhdləri ilə, müəyyən addımları ilə nəsə qopartmaq, hansı iqtisadi layihələrdə, hansı regional layihələrdə daha yaxından iştirak etmək düşünür. Həmişə belə olur. Bu tək Cənubi Qafqaza aid deyil. Afrikada da belədir, Latin Amerikasında da, Asiyada da, Çində, hər yerdə belədir. Türkiyənin xarici siyasəti demək olar ki, təmali ilə belə bu yönlə. Bunun üzərinə qurulub, evet. Bəli. Yəni bu 500 milyard dollarlıq investisiya paketindən gedir ki, İranda bu investisiya paketini həyata keçirməyə ehtiyac duyulacaq. Neft, qaz və digər sahələrdə. Bax, bu nöqtəyi nəzərdən də İran məsələsini də nəzərə alaraq Fransa düşünür ki, Azərbaycan niyə Britaniya ilə daha yaxın olsun, niyə İsrail ilə daha yaxın olsun, niyə Amerika ilə daha yaxın olsun, elə mənlə də yaxın olsun, mənim də müəyyən maraqlarımı təmin eləsin. İndi ilkin addım atıldı, bayaq da qeyd elədim, Airbus şirkəti ilə müəyyən anlaşmalar oldu. 1,4 milyard dollarlıq bir anlaşma oldu. Yəqin ki, gələcəkdə Fransanın müəyyən məsələlərdə yumşalmasını da şahidi olaraq. Mən bunu niyə deyirəm? İzləyicilərimiz də, yəni izləyicilərimizdə də aydın olsun. Mən bizim gənclərdə də görürəm, bəzi vətəndaşlarda da görürəm. Qərbə belə bir romantik baxış var. Ki orada hər şey qanunladır, qaydayladır, hər şey belə demokratiya çərçivəsindədir. Elə deyil, maraqlar var. Zəli kimi öz maraqlarından yapışan qüvvələr var. Biz də belə yaşamağı və belə davranmağı öyrənməliyik. Öbətdik. Öyrənməliyik yox, öyrənməyə vaxtımız yoxdur. Biz artıq belə yaşamalıyıq. Bəli, belə davranmalıyıq hətta. Yetərli qədər ekspertlərimiz var, xaricdə təhsil alıblar. Bir çoxu dövlətin hesabında təhsil alıb, nəticə itibarilə dövlətə bir xeyir verməlidirlər. Artıq biz bu həyat tərzini dəyişməliyik və ölkənin ekonomikasını, iqtisadiyyatına artıq qatqı verməlidir. Azərbaycan manatını gücləndirməlidir. Bundan əvvəlki sualınızda, daha doğrusu bundan əvvəlki nitqinizdə o Ermənistanın üzərinə düşən yükdən bəhs etdiniz və öz-özümə fikirləşdim, ən yaxşı ehtimalda o yük bizim üzərimizə düşəcək. Və nəticə itibarilə Azərbaycan büdcəsindən həmin o 300 milyon dediyiniz məbləğ bəlkə də bir 600 milyon, bəlkə də bir 900 milyona çıxacaq. Çünki orada bərpa işləridir. İnfrastruktur yenilənməlidir. Çünki ermənilər heç bir şey eləmədən 300 milyon xərcləyirlər. Ermənilərin yaşadığı hadruta baxırıq. Daş üstündə yoxdur. Yəni hər şey köhnədən qalıbdır. Amma Azərbaycan hər addımında yeni infrastruktur yaradır. Və nəticə itibarilə bu büdcədən yeni xərclər maddələri açmağa tələb eləyir. Hətta işğaldan azad olunmuş torpaqların belə bərpası çox çətin bir proses olacaq. Çətin və çox bahalı. Bahalı proses. Və ortaya bir sual çıxır ortalıqda. Manatın vəziyyəti necə olacaq? Əlavə gəlirlərimiz hələ ki yoxdur. Neft biraz qalxır, biraz düşür. Əvvəlki yəni 2008-lər, 2007-lər o neftin o bahalı 140 manat olan dönəm, 140 dollar olan dönəmləri də geri qayıtacağı görünmür. Çətin, çox çətin. Çünki yeni enerji keçidi də baş verir dünyada, bəli, onun da təsirləri. Nəticə itibarilə manat tap gətirəcəkmi bütün bu məsrəflərə? Manatın məzənnəsi sırf inzibati məzənnədir də, bunu gərək aydın bilək. Bizdə bazar iqtisadiyyatı işləmir bu sahədə. Manatın məzənnəsi hansısa bir birjalarda, hansısa bir valyuta alqı-satışında müəyyənləşdirilmir. İnzibati qaydada tənzimlənir, dollara indeksli məzənnə rejimidir ki, dolların digər məzənnələrə, digər valyutalara olan məzənnə fərqi də manatın digər valyutalara olan məzənnə fərqində özünü əks etdirir. Dollara qarşı sabit qalmaq şərti ilə. Yəni, dollar indeksli manat siyasətidir, kurs siyasətidir bizdə. Və hələlik inzibati qaydada tənzimləmə görünən odur ki, davam etdiriləcək. Çünki institusional olaraq bunun üzən məzənnəyə keçmə şansı yoxdur. Biz mənə belə çox belə əndişə ilə necə deyərlər, izlədiyim məsələlərdən biri odur ki, biz 2005-2015 10 il bax eyni siyasətdə çalışmış ölkə. 10 il sabit məzənnə rejimi olub. 70 qəpik hesabı. 78,9 və 79 qəpik. Aha, 80 deyil. Dəyişmədilər. Yəni 79 qəpik 10 il davam elədi. Və Azərbaycanın belə iqtisadiyyatının da əhalisinin də belə deyək də qızıl dövrü idi o vaxt. Yəni, Azərbaycan manatı dollardan güclüydü, avroya bərabər idi, bəzi hallarda avrodan da güclüydü. Bəzi illər, o aylar oldu daha doğrusu, avrodan da güclüydü. Biz maaşı alırdıq, məsələn, 400 manat o vaxt, buna düşürdü təqribən 500 dollara yaxın və s. Biz gedirdik 500 dollarına, məsələn, Türkiyəyə ya Gürcüstana, ağa kimi bir həftə dincəlib qayıdırdıq. Yəni,
böyle kızıl dövrüydü necə deyirlər. Azərbaycanda avtomobillərin yenilənməsi, yeni evlərin alınması da məsələn 10 ilə düşdü əsasən. Azərbaycanın avtoparkında sovet maşınları həmin 10 ildə yoxa çıxdı. Yerinə köhnəsi də olsa, təzəsi də olsa xarici maşınlar gəldi, yeni maşınlar gəldi. Yəni həmin təəssüf ki, indi də eyni şeyi daha təkrarlayırıq. Hələ ki manatın özü də obraz desə kağız nefti də, neftin kağız formasıdır necə deyirlər. Və neftə indeksləşib həm də neftə asılıdır. Hələ ki sabit məzənnə rejimi 2016-dan götürsək 7 ildir davam edir. 1.7-dən. Bəli, tutalım ki, bir 3 ildə davam elədi, 2 ildə davam elədi. Yəni, həminki 10 illik cikli təkrarladı da. İqtisadiyyatda bu təkrarlanma dalğaları elmlə də sübut olunub ki, tez-tez olur. Və sonra nə olacaq? Bax, o sonra nə olacaq məsələsinə cavab yoxdur. Çünki Azərbaycanın qeyri-neft sektorunun inkişaf sürəti qanedici deyil. Məsələn, bu yaxınlarda İqtisadiyyat Nazirliyi açıqladı ki, Azərbaycanda qeyri-neft ixracatında təqribən 30%-ə yaxın artım var. Mən çox sevindim öz adıma, iqtisadçı olaraq da, ölkəm adına da. Bax, girdim onu araşdırdım. Bizim qeyri-neft sektorunda ixracat lideri bilirsiniz nədir? Elektrik enerjisi. Yenə də enerji. 31%. Gürcüstana veririk. Gürcüstana, Türkiyəyə, İranla mübadilə edib. Naxçıvana, İranla mübadilə şəraitində Naxçıvana. Yəni, ən çox da satdığımız Gürcüstanla Türkiyədir. Çünki orada birləşdirilib elektrik sistemlər. Yəni, bunu nədən alırıq ki, biz elektrik enerjisini? Nəticədə yenə də... Modul tipli qaz stansiyalarından. Yəni, neftdən, mazutdan və yaxud da qazdan. Yəni, bu qeyri-neft sektoru deyil. Ümumiyyətlə, qeyri-neft və neft sektoru anlayışı mal və xidmət olmalıdır nəticə. Ondan əlavə, bu anlayışdan imtina eləmək lazımdır. Bu, 90-cı illərdə o qaydarın kəşflərindən biriydi. Rusiya elitasının, o vaxtki elitasının kəşflərindən biriydi. Dünyada resurs və qeyri-resurs iqtisadiyyatı anlayışı var. Tükənən resurs və tükənməyən. Hələ resurs və qeyri-resurs. Yəni, resursa aid olur daş filizi, qızıl, uran, nə desən, Mendeleyev cədvəlində nə görsəniz, bu resurs iqtisadiyyatıdır. Qeyri-resurs iqtisadiyyatı da, yəni bildiyimiz ərzaqdan tutun da, beyin məhsulundan tutun da, ayaqqabıya qədər və yaxud da kompüterə, telefona qədər. Yəni, Azərbaycan iqtisadiyyatında bu model tətbiq olunsa, resurs və qeyri-resurs iqtisadiyyatı modeli tətbiq olunsa, məlum olacaq ki, 96% biz resurslardan asılıyıq. İndi 90% rəsmi 89.8% deyirlər də, 90-a yaxın. Məlum olacaq ki, üstünə bir 6% də gələcək. Çünki daş kömürü var, başqa resurslar var. İndi məsələn, işğaldan azad olunmuş bölgələrdə qızıl və digər yataqlardan da istifadə edirik. Bunlar resurs iqtisadiyyatıdır. Bunların real iqtisadiyyatla aşağıdan yuxarıdan heç əlaqəsi yoxdur. Bizim ən zəif nöqtəmiz, bax, o real iqtisadiyyatdır. Daha bir zəif nöqtəmiz odur ki, bizdə əlavə dəyər yaradan istehsal yoxdur. Mən həmişə bunu görüşlərdə də deyirəm. Məsələn, bizim hamımızın çox sevdiyi, əhalimizin də çox sevdiyi o ağıllı telefonlar, smartfonlar. Məsələn, ən yenisi çıxanda hamı ən böyük arzusu olur ki, onu alsın. Bir iPhone yeni çıxanda onu almaq üçün Azərbaycan ən çox qeyri-neft sektorunda, yəni kənd təsərrüfatı sektorunda ixrac etdiyi məhsul pomidordur. Bir iPhone almaq üçün 2 tondan yuxarı pomidor satmalısan sən xaricə. Bir iPhone-un istehsal zamanı 46 saniyədir. 46 saniyə yığılır bir iPhone. Və məsrəfi də, maya dəyəri də bəlkə 46 dollardır. Amma 2 ton pomidoru nə zülümlə bitirirsən və 3 ay, 4 ay bunun üzərində işləməlisin. Bax, indi təsəvvür edin, bu əlavə dəyər yaratmayan iqtisadiyyatın fəsadları budur da. Biz əlavə dəyər yarada bilmirik. Əlavə dəyər yarada bilmədikcə də ciddi şəkildə manata olan baskıların gələcəkdə davamlı olacağını qaçılmaz olacaq. Mən əminəm ki, təəssüf ki, buna əminəm, bir neçə il, bir il, iki il, üç ildən sonra yenidən biz növbəti inzibati məzənnənin artdığını görəcəyik. Məsələn, ola biləcək 1.90 da ola bilər, 2.10 da ola bilər, 2.30 da ola bilər. Bu asılı olacaq neftin qiymətindən. Hələlik, bəli, müharibə şəraiti, Rusiya-Ukrayna müharibəsi, dünyada geosiyasi gərginliyin olması nefti biraz üzdə saxlayır. 85-90 dollar civarında koridorunda gedir gəlir. Amma harda zəmanət var ki, bu daim belə olacaq. Bəlkə elə 6 aydan sonra nə var ki, Rusiya ilə Qərb oturdular masada anlaşdılar.
Hele ki bunlar anlaşması mümkünsüz görünür. Ama bir ilden sonra anlaştılar, iki ilden sonra. Ahır ne vaxta anlaşacaklar? Azerbaycan'da belə bir tendensiya var ki, baxın, biz Rusya-Ukrayna müharibəsindən yararlanaraq getdik Avropa ilə müqavilə bağladıq. Avropa Azerbaycanın enerji infrastrukturunu istifadə eləmək üçün alternativ bir yol kimi qiymətləndirir və əhalinə belə bir propaganda aparılır ki, hər şey yaxşı olacaq. Baxın, yəni yeni enerji xətləri çəkilir. Yeni enerji ixracat boruları, yəni əvvəl 5 milyon idisə, indi 15 milyon ixrac edəcəyik. Əvvəl 5 milyard idisə gəlir, indi 15 milyard olacaq. Və siz o qızıl dönəmdən bəhs etdiniz. Ola bilərmi ki, bax, bütün bu yeni enerji alışverişinin nəticəsində bu 3 il sonraki dönəmdə devalvasiyadan əvvəlki vəziyyətə qayıtdıq. O ölkəyə gətirilən qeyri deyil, neft sektoru gəlirləri ilə əlaqədar. Mümkündür belə bir şey? Bax, bizdə son zamanlar iki istiqamətdə artım var da. Bir təbii qaz ixracatı və ondan gələn vəsait. Bir də elektrik enerjisi, bayaq da qeyd elədim, onun ixracatı və ondan gələn gəlir. Məsələn, elektrik enerjisindən gələn ümumi gəlir keçən il 230 milyon dollardan çox olmayıb. Bu çox kiçik rəqəmlərdir. İllik mi? İllik. Biz nə qədər ixrac eləməliyik ki, bizim ona infrastrukturumuz da yoxdur axı. Atom stansiyamız. Bəli, indikindən 10 dəfə çox biz elektrik enerjisi istehsal edib ixrac edə bilmərik də. 10 dəfə çox. Mümkün deyil. 10 dəfə artırsaq bu tutalım oldu 250 milyon. Azalma şansı daha çox. Bəli, 2,5 milyar. Çünki daxili istehlak artacaq. Qarabağda, işğaldan azad olmuş torpaqlarda. Türkiyə Akkuyu'da atom elektrik stansiyasını bir yerə satmalıdır. Əlbəttə, əlbəttə. Yəni orada da hətta ən azından satmasa da öz daxili istehlakını ödəsə, bəlkə də Azərbaycandan elektrik enerjisi almayacaq. Təbii qaza baxanda, bəli, orada da ciddi artım var. Təbii qazda artım var, amma təbii qazın artımının səbəbi oldu ki, keçən il ortalama qiymətlər çox yüksək oldu. Bəzi fantastik qiymətlər oldu 2 həftə, 3 həftə. O da müharibə ilə. Bəli, 4000 dollar biz gördük 1000 kub metrin qazın qiyməti. Bu fantastik qiyməti də, yəni heç vaxt olmayıb. Və alan da var. Alan da var idi, amma bu dəyəm 2 həftə, 3 həftə çəkdi, amma sonradan indi 430 dollara düşüb, 450 dollara düşüb. 10 dəfə ucuz. 10 dəfə düşüb. İndi Azərbaycan keçən il qazdan yaxşı qazandı. Bu il qazanacaqmı bilinmir axı. Yəni deyirəm də siz özünüzdən asılı olmursunuz da, xarici konyunkturadan asılısınız. Qiymət dəyişəndə qazanacaqsınız, dəyişməyəndə qazanmayacaqsınız. Artanda daha doğrusu. İndi siz deyən məsələ, o elektrik enerjisi məsələsi, Azərbaycan prezidenti də imzaladı, Avropanın enerji təhlükəsizliyində yaşıl enerjinin ixracatı məsələsi. Mən burada açığı biraz skeptik yanaşıram bu məsələyə. Niyə? Azərbaycanın alternativ enerji potensialı var. Günəş var, külək var, var. Amma texnologiyamız yoxdur. Avadanlığımız yoxdur. Bunun depolamaq imkanımız yoxdur. Mütəxəssisimiz yoxdur. Proqram təminatımız yoxdur. Yəni nə fərqi var ki, sən neftdən asılı ol ya texnologiyalardan asılı ol? İkisi də eyni şeydir. İndi Avropa və dünya neftdən qazan asıllığını alternativ texnologiyalar hesabına aradan qaldırmaq istəyir ki, Rusiyadan asılı olmasın, Səudiyyədən asılı olmasın, yəni asılı olmasın, lap yaxşı. Amma sonradan da öz texnologiyasını biz kimdən alacağıq? Ya Almaniyadan alacağıq, ya Yaponiyadan alacağıq, ya ən pis halda Çindən alacağıq, orada daha ucuzdur. Səhəri də bizim mütəxəssisimiz yox, proqram təminatımız yox, bunu təmir də elətdirə bilməyəcəyik. Neyinəyəcəyik? Onlardan asılı olacağıq. Yəni biz neft satan ölkədən çevriləcək texnoloji asılı ölkə. Neft ixracatçısından texnologiya idxalatçısına. Bəli, və həm də asıllığı yaranan ölkə. Bu ən vacibi budur və günəş panellərini biz istehsal eləyə bilərikmi? Yox, Sumqayıtdə buna cəhd oldu. Yəni alınmadı, yumşaq desəm. Amma panel onun ən ucuz hissəsidir. Bəli. Akkumulyatorları və onun depolaması ən problemlidir. Bəli, o akkumulyatoru hər il dəyişmək lazımdır, yoxsa bizdə o qədər kapasitə yoxdur. Ondan əlavə bunun elektrik enerjisini, yəni günəşdən alınan elektrik enerjisini haradasa toplamalısan, sonra ötürməlisən. Və bu ən bahalı cəhəti odur. Bəli. Həm ondan əlavə bunun tez-tez təmiri və proqram təminatına ehtiyac var. Gələcək bir Gans, Michel, nə bilim, ya da bir Yapon, ya Çinli oturacaq Azərbaycanda 60 min, 50 min maaş alacaq, o proqram təminatını o eləyəcək. Sənə nə xeyri var bunun? Bəs ölkəyə mütəxəssislər qazandırmaq, xaricdə oxuyan tələbələrimiz, bunların hamısı istifadə edə bilir. Razıyam sizlə, amma bunun məktəbini qurmaq lazımdır. Bunun infrastrukturu qurulmalıdır, elmi araşdırmalar olmalıdır, bunun mütəxəssisləri yaranmalıdır, bunun proqram təminatı, bunun yan istehsalı yaransın heç olmasa.
Elbette ki. Yalnız istehsalı. Məsələn, günəş və külək lopuslarının istehsal eləmək belə baxanda o qədər də problem və çətin bir şey deyildi. Orada belə high-tech texnologiyalar deyildi. Necə deyildi? Niyə onu biz özümüz Həcimli istehsalatdı o qədər. Bəli. Yəni onu biz niyə özümüz istehsal eləməyə heç olmasın? İndi biz Siemens-lə müqavilə bağlamışıq. İdxalatında kimsə marağı var onun. Tamamilə doğrudur da. Yəni biz indi Siemens-lə müqavilə bağlayırıq, Çinlə müqavilə bağlayırıq. Ərəb investorları bizə investisiya qoyur, biz bunu təqdim edirik. Amma Ərəb investorlarının qoyduğu investisiyaların şərti nədir? Sən hər şeyi xaricdən almalısın. Bir də onların dediyi yerlərdən. Bəli. Və o zaten elədir də. Bizdə neft müqaviləsində də elə idi 90-cı illərdə. Düzdür, o vaxt Azərbaycan çox çətin durumdaydı. Onda da elə oldu da, BP öz törəmə şirkətlərindən avadanlıq alıb gətirib, onu yatırım kimi rəsmiləşdirilirdi. İndi də elə olacaq da. Aydındır, qızıl dönəmə geri qayıdış mümkün çətindir, deyil. Çətindir və mən düşünürəm ki, devalivasiyada qaçılmazdır. Amma nə vaxt olacaq? 1 ilə, 2 ilə, 3 ilə, amma mütləq olacaq. Yəni, İnşallah 3 bu... ildən tez olmasın. Çünki Qarabağ yatırımlar elə bir vəziyyətdədir ki, əgər hər hansı bir şəkildə devalivasiya olsa, Bu əvvəlki təcrübə də bunu göstərib ki, insanların üzərinə düşür bu yük. Əlbəttə. Hətta əlbəttə. Bəzi iş yerlərində iş yeri sahibləri maaşdan kəsib biz filan yerə pul göndərməliyi şəklində açıqlamalar. Əlbəttə, tamamilə doğrudur. Amma mən onu da deyim ki, sonda bu Qarabağla, bərpa ilə bağlı bunu tək dövlət büdcəsi hesabına etmək mümkün olmayacaq. Nədənsə Azərbaycan düşünür ki, bunu özü etməlidir. Niyə? Açaq da qapıları. Açaq qapıları xarici investorlar gəlsin. İndi deyirlər, bizə xarici investorlar gəlir Qarabağın bərpasına. Onlar dövlət büdcəsindən ayrılan vəsaitin layihələrin iştirakına gəlir, icrasına gəlir. Cibindən bir qəpik pul qoyan yoxdur. Bir də niyə qoysun ki, əgər bir xarici investor bura pul qoyursa, pul qazanmaq olmalı. Əlbəttə. Əgər mənim oradan bir dividendim olmayacaqsa, yəni mən yol çəkməyim. Qara qaşına qara gözünə aşiq. Ona görə də indiki xarici şirkətlər ancaq podratçı şirkətlərdir. Azərbaycan az pul da almırlar bütün. Və indi məlum olur ki, biz hesablamalar belə idi ki, Azərbaycan 2 ilə 4.5, 4.6 milyard manat pul xərcləyəcəkdi 2020-2021-ci ildə. 2022-ci ildə də təqribən 2.3 milyard üzərinə gələcəkdi. Yəni, ümumilikdə 6.5 milyard olmalı idi bu 3 ildə. Məlum olur ki, 10 milyarda çatırıq. 9.6, 9.7 milyarda çatırıq. Və o azalmağa doğru getmir, daha da çox azalmağa. Bəli, çünki işlədikcə xərclər çıxır. Da? Məsələn, düşünülür ki, bu yol buradan keçməlidir. Burada körpü tikilməlidir, işlədikcə görürsən ki, başqa xərclər çıxır, əlavə vəsaitlərə ehtiyac yaranır, başqa məsələlər ortalığa çıxır, kimisə qohumu girir subpodriyatçı kimi həmin layihələrə, kimisə tanışı girir o subpodriyatçı kimi o layihələrə, başqa problemlər də yaşanır, xərclər şişir. Azərbaycan büdcəsi bunu tək başına qaldıra bilməyəcək. Hətta orada insanları köçürsək belə, büdcə hesabına insanları orada saxlaya bilməyəcək. Biz nə qədər müəllim, həkim, polis maaş verib deyəcək ki, Füzulidə oturma, yaxud da Ağdamda otur. Mümkün deyil. Ora biznes girməlidir. Və biznesin ora girməsi üçünsə Azərbaycanda bir çox məsələlər, o cümlədən investisiya mühiti və investisiya şəraiti çox ciddi şəkildə yaxşılaşdırılmalıdır. Və bunlar baş verəcəksə, bəli, onda xarici investor da gələcək. Mən dəfələrlə demişəm, bizim işğaldan azad olunmuş torpaqların, şəhərlərin bir kvalifikasiyası olmalıdır, yəni bir ixtisaslaşması olmalıdır. Şəhərlərdən biri mütləq tələbə şəhəri olmalıdır. Bakının ortasında nə qədər universitet var? Nəyə lazımdır bu? Bəli, bizim bir ekspertimiz vardı, Qeydar İmanov, akademikdir, Sankt-Peterburqdan gəlmişdi. Onun belə bir konsepsiyası var ki, Azərbaycanın tam mərkəzində, o Şəmkir bölgəsində, Yevlax bölgəsində bir universitet açılmalıdır və insanlar, oradakı tələbələr evlərinə gedib qayıdacaq şəkildə, yəni Bakıya köçmək deyil, evinə gedib qayıdacaq şəkildə, kənddə, rayonda, şəhərdəki evinə gedib qayıdacaq şəkildə bir konsepsiya ilə sürmüşdü. Biz də burada, yəni gəlib o anlatırdı onu və Misir Mərdanovdan bu yana hər bir təhsil nazirinə bunu təklif eləyir, amma da hələ o təklif qəbul edilmir. İndi biraz başqa şey də düzətmək olar da. Məsələn, işğaldan azad olunmuş şəhərlərin birində tələbə şəhəri eləyəndən sonra kampuslar tikmək olar, o iqtisadi aktivlik yaradacaq. Universitet həmişə, məsələn, 20 min tələbənin oxuduğu bir şəhər avtomatik olaraq 150-200 min əhaliyə çatacaq. Avtomatik olaraq, çünki onun xidmət sahələri yaranacaq, kafesi, restoranı, nə bilim, hansısa mağazaları, başqa sahələri, yəni mütləq ixtisaslaşma olmalıdır. Məsələn, indi Formula 1-ə hazırlaşırıq da, Azərbaycan bəlkə də israr eləməlidir ki, Formula 1 müqaviləni uzatsın, problem deyil, uzatsın Ağdamda. Ağdamda bir trek tikmək olar.
Çünki adamların da avtomobil həvəsinin olduğunu bilirik. Yəni bir yaxşı trek dikmək olar orada. Əlbəttə ki, tüm dünyanın diqqətini də ora yönəltmək olar ki, gəlsinlər, anlasınlar bura haradır. Aeroportumuz da var. Bəli, Füzuli aeroportu da lap yaxında. Yəni bax belə hətta mən bir dəfə bunu efirdə demişdim, çox pis qarşılandı, amma mən fikrimdə həmişə israrlı etməkdə həmişə olub. Şəhərlərdən biri də Disneyland kimi bir əyləncə mərkəzi də ola bilər. Niyə olmasın? İnsanlar buna itiraz edir ki, biz orada vuruşmuşuq, qan tökmüşük. Torpaq elə alınır. Torpaq yas tutmaq üçün alınmır. Torpaq alınır ki, inkişaf olsun. Torpaq alınır ki, orada həyat qaynasın. Yəni, gəlir gətirəcək bir proyekt isə, nədən də olmasın? Azərbaycan Qafqazın Disneyland-i qoy olsun Zəngilanda, Qubatlıda, haradasa, Cəbrayılda. Əlbəttə, yəni, bax, belə ideyalar lazımdır. Amma o ideyalar, gəlin o biraz ideyalardan danışalım. Dövlətin oraya yatırdığı büdcədən yatırılan pullar geri qayıtmayacaq. Onlar infrastrukturdur və dövlət oradan kar gözləmir. Amma biz iş çevrələrinə, elə Türkiyənin özündən, Rusiyadan gələn çox sayda Azərbaycanlılar var, hansı ki Rusiyadan canını qutarıb, orada malını, mülkünü satıb, gəlib burada iş görmək istəyirlər. Biz verilmişimizin başında sərhədlərdən danışdıq. Heç sərhəd açıq deyil. Nəinki onların bura gəliş infrastrukturu. Əlbəttə, yəni biz nə təklif eləyə bilərik ki, bax Qarabağ bölgəsini, bax Disneyland dediniz. Elə bir məsəl kənd təsərrüfatını qoyaq bir yana da, onsuz da kənd təsərrüfatı. Hamı da ondan danışır. Hə. Başqa nə təklif eləyə bilərik ki, bura bir yatırımcı çəkək və yatırımcı bura pulu qoysun və əmin olsun ki, garantiya var, dövlətin garantiyası var. Heç kim mənə dəyib toxunmayacaq, mən oradan pul götürəcəm. Nə təkliflər ola bilər? Bax, Singapur modelini də götürsək, Cənubi Koreya modelini, Çili modelini, yəni son illərin, son 50 ildə ən sürətlə inkişaf eləmiş ölkələrini də bunlar. Onlar iqtisadiyyatı düzəltmək üçün heç vaxt iqtisadiyyatdan başlamayıblar. İlk başla atılacaq addım məhkəmə hüquq sistemi olub, həmişə. İndi də Ali Məhkəmənin sədri dəyişdirildi bu yaxınlarda. Ümid eləyək ki, bu da bir islahatlara bir qapı açacaq. Məhkəmə sistemi dəyişmədikcə investor gəlmir. Qorxur yəni. Təbii, onun özünə zəmanət istəyir də. Zəmanət nədən qaynaqlanır? Məhkəmədən qaynaqlanır. Və Singapurda alınmır da, Likvanyu çox çalışırdı, alınmadı. Çox kasıb ölkə idi, ölkə şəhərdir də, balaca bir şəhərdir həm də ölkə. Alınmadı, alınmadı, alınmadı. 3 ildən sonra buna bir dostu, Britaniyalı bir yerdə oxuduqları, hərbi məktəbdə oxuduğu dostu dedi ki, gəl sən məhkəməni düzəl, Britaniyanın da Ali Məhkəməsinin yurisdiksiyasını qəbul elə şikayət üçün. Dünyada yeganə ölkə Singapurdur ki, başqa ölkənin Ali Məhkəməsinin qərarlarını qəbul edir. İnvestorlara dedi ki, öyrəşməmsiniz bu Anglo-Saks hüququna, öyrəşməmsiniz Britaniya Məhkəməsinə, gəlin də. Bax, gəlin, narazı qalsanız Londona müraciət edin. O nə qərar versə, mən qəbul edəcəm. Ondan sonra investorlar gəldi. Bəli, və bugünkü Singapurun bugün Singapurdakı dünyanın ən inkişaf eləmiş və ən az korrupsiyası olan ölkəsidir dünyada. Bəli. Yəni, investorlara zəmanəti məhkəmədən başlayır. İkinci vergi gömrük siyasətindən başlayır. Azərbaycanda çox ciddi təşviq siyasətinə ehtiyac var bu sahədə. Gömrükdə də vergilərin də aşağı salınmasına, sadələşdirilməsinə ehtiyac var. Azərbaycanın vergi məcəlləsi böyük qalın bir kitabdır. Mən bir tanış iş adamı, xarici dostum var, deyir, mən sizin o kitabı görəndə qorxdum ilk dəfə. Mən Azərbaycanda iş görmək üçün gəlmişdim, deyir, o kitabın qalınlığını görəndə qorxdum ki, görəsən bunlar burada nələr yazılıblar ki, vergi məsələsidir də. Məsələn, elə ölkələr var ki, 20 maddədən ibarətdir vergi məcəlləsi. Bizdə səhv eləmirəmsə 270 neçə maddədir. Onların da hər birinin də 6 maddələri də var axı. Bir 10 dənə, 15 dənə də məsələn 105A, 105B, 105C belə maddələr də düzülür. Bu qalınlıqda kitab əmələ gəlir. İnvestor o kitabın özündən qorxur hələ içəri girməmiş. İnvestor gərək əvvəlcədən bir vergi mütəxəssisi olsun ki, burada bir iş görməyə cəhd edir. Əlbəttə, əlbəttə. Yəni bizdə vergi gömrük siyasəti, məhkəmə sistemi elə saat kimi işləməlidir ki, investorlara bir mesaj olsun. Mesaj olsun ki, gəlin, bura pul qoyun. Biz nə qədər ki bunu etmirik, gəlməyəcək investor. Investor zəmanətlə gəlmir. Yəni, fərdi zəmanətlə gəlmir. Məsələn, bizdə bəzən deyirlər ki, icra başçıları investor gətirsin də. Investor icra başçısına niyə inansın ki, o ruslar demiş, napitiçi xıbra vaxtı da, sabah onu çıxarda da bilər, tuta da bilərlər. Mən niyə buna inanım? Azərbaycanda da zaten, yəni bayaq da dedim, bir 10-15 dənə icra başçısı tutulub indiyənə qədər. Tutalmağınsa A rayonunun icra başçısı Fransıza dedi ki, ya İngilisə, ya Almana dedi ki, gəl burada bir fabrika aç. Mən sənə qarant verirəm. Baxacaq ki, kimdir ki mənə qarant versin də? Çox təəssüf olsun ki, Azərbaycandakı icra
hakimiyyəti institutu Amerika'daki valilik institutuna hələ yaxın da deyil. Bir gubernator olsaydı bir ştatın, ona daha çox inanardı. Nəinki Azərbaycandakı. Əlbəttə ola, amma o da seçkili olmalıydı da. Məsələn, Amerika uzaqdır. Türkiyə modeli var da, qardaş Türkiyə modeli var. Böyük şəhər bələdiyyələri var. Necə maraqlı olur bələdiyyə seçkiləri və bələdiyyə institutu nə qədər güclü olur orada. İstanbul, Ankara, İzmir, hətta onları qoyaq bir qaraq. Rizə şəhəri var, balaca şəhərdir Qaradəniz sahəndə. Onun bələdiyyəsinin büdcəsi Azərbaycanın bütün bələdiyyələrin büdcəsindən 4 dəfə çoxdur. 4 dəfə çoxdur. Bir balaca şəhər. Hələ mən İstanbulu demirəm, Ankaranı, İzmiri demirəm. Yəni, budur da bələdiyyə institutuna inam olur. Bələdiyyənin icazəsi var qanunlar dünyanın hər yerində də, Türkiyədə də birgə müəssisələr yaratsın, investorlar cəlb eləsin, konferanslar keçirsin. Bələdiyyə bəli, institusional olaraq zəmanət verə bilir. Yoxsa icra başçısını bugün təyin edirlər, sabah həbs edirlər. Ona kim onun zəmanətdə? Özünü yaxşı aparsaydı həbs eləməzlər hər halda. Çətin özünü yaxşı aparan icra başçısı tapaq da bizdə. Problem şərtlər odur. Yəni, biz istəyirik ki, insan, bilirsiniz, SSRİ-də də bu problem var idi. Təəssüf ki, hələ bu keçmiş yoldan asılıq məsələsində görə bəzi postsovet ölkələrində var. Biz hamımız ideal kadr, ideal insan axtarırıq. Bu olmur. O Stalin məşhur ifadəsi var idi, kadr, rişayət isə kadrlar hər şeyi həll edir. Elə deyil. Hər şeyi həll edən sistemdir. Oyun qaydası. Şəraitdir yəni. Oyun qaydaları və sistemdir. Məsələn, Azərbaycanın özündə də bunun örnəkləri var, pozitiv örnəkləri var. 2008-2009 asan xidmət yaranana qədər də 2010-cu illərdə yarandı. Biz xarici pasportu zülümlə alırdıq. Mənim şəxsən ilk dəfə xarici pasport alanda gecə saat 5-də getmişəm, növbəni satın almışam. Növbəni satın almışam. Getmişəm, qabaqda duran növbə satanlar var idi. Nə bilim, o vaxt yadımda da qalmayıb. 10 manat idi, 20 manat idi, bilmirəm. Yəni, pasportu almağın ayrıca... Ayrıca bu idi, o rüşvət ayrı. Amma növbəni satın alırdın ki, biraz qabağa düşəsən, gedəsən, sənədlərimi verəsən. Bunu düzəltdik. Mən də yadımdadır o dönəm. Asan xidmət yarandı. Deməli, bax, həmin insanlar Azərbaycanlı idi də. Orada da Azərbaycanlı idi. Asan xidmətdə də Azərbaycanlı işləyir. Kosmosdan gəlməyib heç biri. Niyə fərqli işləyirlər? Çünki fərqli sistemlər oldu. Fərqli oyun qaydaları oldu. Yəni, bizdə də oyun qaydalarını dəyişəndə kadrlar da ona uyğunlaşacaq. Təəssüf ki, bizdə problem oyun qaydalarının hələ dəyişməməsidir. Ümid edirik ki, islahatlar aparılır, dəyişdiriləcək. Siz şeydən bahs etdiyiniz zaman, vergilərdən bahs etdiyiniz zaman ağlıma ən son gətirilən vergi gəldi. Bank əmanətlərinə bəli, vergi. 10%. Necədir münasibətiniz bu bank əmanətlərinə? Bu dünyada belə bir praktika var? Bir çox bəzi ölkələrdə var, bəzilərində yoxdur. Yəni, ölkənin özündən asılı. Amma bunun mənasını mən anlaya bilmədim. Mən publik ictimai çıxışlarda da dedim bunu. Yəni, ən yaxşı halda 80 milyon əlavə 90 milyon əlavə büdcəyə pul gələcək. Manat. Bu dəyməz o panikaya. Bu dəyməz o narahatçılığa. Yəni, əhalidən ciddi bir narahatçılıq yarandı ki, onda mən neyini... Məsələn... Yəni, insanlar bankdan paralarını çəkməyə başladılar. Başqa yatırım araçlar, ölkədən çıxartmağa başladılar. Bu da təsdiqini tapdı. Yeri gəlmişkən, Mərkəzi Bankın geniş hesabatında ölkədən çıxarılan vəsaitin həcminin artdığı görünür. Düzdür, bəzilər deyirlər ki, bəzi Azərbaycanlı iş adamları, Rusiyada yaşayanlar Azərbaycan üzərindən çıxar. O da o mümkündür. Belə versiyalar da var. Amma səbəblərindən biri də budur ki, məsələn, kiçik depozitlər həmən çəkdilər. 5 min adam depozitə pul qoyub, 8-9 faizlə, nə qədər 450 manat alacaq? Onu da 45 manatını bəri başdan tutub əlindən alırsa. Niyə? Yəni, bunu dəymir. Bəzi ölkələrdə var, məsələn, İsveçrədə var, bəzi ölkələrdə var. Çünki orada söhbət milyardlı, 100 milyardlarla depozitlərdən gedir və güvəndən, qarantiyadan söhbət gedir. Və sən o faizi, vergini zəmanətə görə verirsən heç, qazanca görə də yox. Amma Azərbaycana buna ehtiyac yox idi və belə bu tipli vergilər həddindən artıq çoxdur. Məsələn, niyə indiyənə qədər biz dərmanda 18% əlavə dəyər vergisi veririk? Və dərman istehsal eləmirik. 96 özləri etiraf elədi rəsmilər ki, 96% xaricdən alınır dərmanlar. O 4% də yerli istehsal nədir? Tibbi maskadır, bintdir, yoddur, belə şeylər. O dərman da deyil yəni. Bəli. Bax, 96% xaricdən alırıqsa, niyə 18% əlavə dəyər vergisi verməliyə? Bax, bu harda yazılıb. Biz gedirik 10 manatlıq dərmanı 11 manat 80 qəpik alırıq aptekdən. Sonra da deputatlar da hamı da şikayət edir ki, Azərbaycanda dərman bahadır. Niyə bahadır? Vergisi çoxdur. Niyə bahadır? Oyunçu azdır bazarda, rəqabət azdır bazarda.
Monopoliya yaradılır. Bəli, indi görün, gəlin siz bunu düzəldin və vergini də ləğv edin. Bəzi ərzaq məhsullarına və yaxud da bəzi uşaq yeməklərinə. Niyə? Həm əlavə dəyər vergisi var, həm də gömrük rüsumu var. Biz istehsal eləmirik də uşaq yeməyi. Yoxdur, sıfır. 100% xaricdən asılıyıq. 100%. 15% gömrük rüsumu verilir, 18% əlavə dəyər vergisi. Ölkəyə mal girən kimi 34-35% bahalaşmış şəkildə girir. Niyə? Uşaq bu sosial məsələdir də, bu hətta heç iqtisadi məsələ də deyil. Bəli. Hətta dotasiya olub onu, məsələn, mən bildiyim qədər Rusiyada, orada yaşamışam 20 il, gətirib evdə qapıya qədər verirlər. Bu uşağın paketlər verirlər. Hə, yəni bu uşağın südü, bu uşağın aquşası bilmən nəyi, yəni heç bir qəpik pul da almırlar. Yəni bizdə yaxşı indi belə eləmirlər heç olmasa. Vergidən azad eləsinlər ki, məsələn, mən gənc ailələr tanıyıram ki, çox böyük şikayət eləyirlər. Çox böyük şikayət eləyirlər ki, qiymətlər həddindən artıq yüksəkdir, yeməklərin qiyməti həddindən artıq qalxın, 3 ildə qiymətlər qalxıb. Yəni, demək istədiyim odur ki, Azərbaycanın özündən asılı, hökumətin özündən asılı olan kifayət qədər ciddi problemlər var ki, onları çox asanlıqla həll etmək mümkündür bəzi qərarlarla. Baş redaktorumuzdan da bir sual var son olaraq, onu da oxuyum, sonra verilişimizə son verək. İcmal bölgəsində 8 milyard artıq qallığı elan edilibdir. Bu, keçən ildən 4.9% daha çoxdur. Bu nə anlama gəlir? Ölkə büdcəsinə ümumi faydalar var mı? Bizdə icmal büdcəsi ilə dövlət büdcəsini qarışdırırlar. İcmal büdcə ümumi büdcəmizə aiddir. Yəni, neft fondu da bura daxildir, büdcədən kənar təşkilatların gəlirləri bura daxildir, ümumi dövriyyəsi bura daxildir. Nə baş verdi? Neft və qaz gəlirləri artdı deyə son bir ili götürsək və son 3 ayda da götürsək, əsasən də qaz və neftdən bağlı. İcmal büdcəsində artıq müşahidə olundu. Yəni, neft fonduna daxil olan vəsaitlər artdı deyə icmal büdcəsində artım müşahidə olundu. Əsas dövlət büdcəsidir. Orada da profitsit var. Orada daha azdır. 1,7 milyard manatlıq profitsit var. Profitsit olması bir tərəfdən yaxşıdır. Yəni, ilk baxışdan belə təsəvvür yaranır ki, bəli, həm də qənaiyyətlə işlənilib, yəni profitsit yaranıb, pulumuz var. Amma ikinci tərəfdən bu pistir. Nədir? Çünki iqtisadi aktivliyə mənfi təsir göstərir. Çox təəssüf ki, Azərbaycanda iqtisadi model dövlət büdcəsi xərcləmələri hesabına aktivlik yaranan modeldir. Siz sabah dövlət büdcəsindən investisiya xərclərini azaldın, minlərlə, on minlərlə işsizlik yaranacaq. Çünki bu infrastruktur layihələri, digər layihələrin hamısı büdcədən maliyyələşir və iş yerləri orada yaranır və büdcə hesabına maliyyələşən layihələr də multiplikativ effektlə digər sahələrə təsir göstərir. Biznes sahələrinə, məsələn, daşıma şirkətlərinə təsir göstərir, tikinti materialların istehsalına təsir göstərir, satışına təsir göstərir. Yəni, bir çox sahələrə təsir göstərir və bu da hamısı dövlət büdcəsindən ayrılan vəsaitə bağlıdır. Mən həmişə bunu demişəm ki, bir körpü tikiləndə bizim vətəndaş haqlı olaraq narazılıq edir ki, orada korrupsiya faktları ola bilər, oğurlu faktları ola bilər, ola bilər. Amma bir körpü həm də minlərlə iş yeri yaradır. Başqa yol yoxdur sadəcə. Bu sistemdə, indiki iqtisadi modeldə başqa yol yoxdur. Mən tam olaraq Azərbaycan iqtisadiyyatını bilmirəm. Bizdə stabilizasyon fond deyilən bir anlayış var. Bizdə hər şey neft fondunun içindədir. O stabilizasyon fondu. Bəli, bu təhlükəsizlik yastığı neft fondu sayılır. Yəni, oradan gələn o profitsiti stabilizasyon... Neft fondunun özündə qalır. Hə, başqa yerə transfer olunmur. Sabah bir üçün bir xadisə. İndi orada da artım var. Allah eləməsin, Türkiyədəki o zəlzələ kimi bir şey olsa, oradan istifadə eləmək üçün... Bəli, bizim 52 milyard dollarlıq təqribən təhlükəsizlik yastığımız var. Azərbaycan büdcəsinin də 30 milyard dollara yaxın, daha doğrusu 16-17 milyard dollara yaxın olduğunu nəzərə alsaq, 3 illik, belə deyək də, təhlükəsizlik yastığımız var. Amma bu çox azdır, çox azdır. Bir də ki, bərpa işlərini də nəzərə alsaq, 3 il deyil, il yarıma... Bəli, tamamilə doğrudur və çünki büdcə daxil olmalarının çox şaxəli modelə keçməsi mümkün olmasa, məsələn, Prezident bu haqda Berlində danışdı, iş adamları ilə görüşdə danışdı ki, 30-cu ilə qədər yeni iqtisadi modelə keçəcək. Lap yaxşı. Amma bu yeni iqtisadi modelin də hələ konturları nə olacaq? O da onunla da bağlı, hələ tam belə oturuşmuş fikir və məlumat yoxdur. Çünki
Hər məmurun ağzından bir avaz gəlir, necə deyərlər. Hələ bir tam bir ümumi bir xətt görünmür. Yeni iqtisadi model dediyiniz zaman ağlıma Leninin NEP proyekti gəldi və o dönəmdə bəli, Stalinin o dəmir yumruğu sözün əsl mənasında o Sovet məmurlarını elə qorxutmuşdu ki, Sovet ekonomikası, atom enerjisi, kosmik enerji, yəni bugünkü gündə Rusiyanın əldə etdiyi bütün böyük sənaye potensialı o dönem NEP'in nəticəsidir. 5 illiklər başlandı. Bəli, indi biz bəhs edirik əlbəttə ki, amma ki çox təəssüf olsun ki, məmurların bu yeni iqtisadi politikaya nöqtəyi nəzəri biraz fərqlidir. Hər kəs oradan biraz daha çox gəlir qazanmaq şəklində fikirləşirə görəsən, bunun bizə xeyri nə olacaq? Gələn. Nəysə. Verilişimiz sona çatmışdır. Çox təşəkkür edirəm Natiq bəy. Əslində çox maraqlı söhbətlər gedirdi, amma ki proyektimiz yarım saatlıqdır. Daha da çox danışmış olduq. İnşallah daha sonraki verilişlərdə müzakirəmizə davam edərik. Çox təşəkkür edirəm dəvətə görə. Sağ olun.